Qarabağın yenidən dirçəlməsinə İran da töhfəsini vermək niyyətindədir. İranın İslam Şura Məclisinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının sədri Müctəba Zunnuri, spiker Sahibə Qafarova ilə görüşdə azad olunmuş ərazilərin minalardan təmizlənməsində, bərpa işlərində, dini abidələrin yenidən qurulmasında İran tərəfinin yaxından iştirak etmək arzusunu bildirib. Deyib ki, ölkəsi Azərbaycanla ən müxtəlif sahələrdə əlaqələrin dərinləşməsində maraqlıdır. Sahibə Qafarova isə dedib ki, ardıcıl siyasi diyalog iqtisadi, humanitar, mədəni sahələrə də öz müsbət təsirini göstərir. Dövlətlər arası birgə komissiyanın fəaliyyəti, biznes forumlar və ikitərəfli görüşlər ticarət dövriyyəsinin artmasına şərait yaradır. Qarabağ müharibəsindən danışan spiker vurğulayıb ki, ermənilərin Azərbaycan ərazilərində törətdikləri vəhşiliklər, dini abidələrə qarşı vandallıq bütün müsəlman dünyasına yönəlmiş mənəvi terrordur.